Bu həftə özəl bir həftədir, xüsusi bir həftədir. Bu bir həftənin sonunda Peyğəmbərimiz dünyaya gələcək. Necə ki, biz Məhərrəmin 10 günlüyünü necə xüsusi qeyd edirik ki, çünki bu 10 günlükdə İmam Hüseyn Əleyhissəlamın şəhadəti baş verəcək. Bütün o hər yerdə hiss olunur. Bax, bu cürdə gərək Peyğəmbərin mövlud həftəsi hiss olunsun. Küsənlər varsa barışsınlar desinə Peyğəmbərə xatir. Ailələrimizdə bir hiss olunsun. Bizim bir vəzifəmizdir ki, biz bunu da hiss elətdirək. Bu cəmiyyət bilsin ki, biz Peyğəmbərimizi çox istəyirik. Peyğəmbər bizim üçün əzizdir. Peyğəmbər bizim üçün ən uca şəxsiyyətdir. Bu, o ən uca şəxsiyyətin doğum gününə hazırlaşmağı özümüzə bir fəzilət bilək. Övladlarımıza bir hədiyə alaq. Qoy bilsinlər ki, ildə bir dəfə Peyğəmbərin mövludu ərəfəsində onlarla bu rəftarlar olunur. Bunları unutmayaq, bunları çalışaq, özümüz yaşayaq, ailəmizdə yaşadaq, cəmiyyətimizdə yaşadaq. Qoy bizim Peyğəmbəri nə qədər sevməyimizi hamı görsün.